İndi biz Şuşaya bağlanırıq. Konfransın gedişatı barədə ətraflı məlumatları əməkdaşımız Nuray Mustafa çatdıracaq. Salam Nuray, buyur, söz səndədir. Bir daha hər vaxtınız xeyir olsun. Siz və tamaşaçılarımızı yenidən Şuşadan salamlayıram. Bəli, qeyd etdiyiniz kimi Azərbaycan da Mədəniyyət iqtisadiyyatı Şuşadan İnkişaf impulsları adlı beynəlxalq elmi konfrans artıq bu gün öz işinə başlayıb. Artıq belə deyək ki, tədbirin böyük bir hissəsi yekunlaşıb və sonuna doğru artıq konfransın yaxınlaşırıq. Bundan əvvəlki buraxılışlarımızda məlumat verməyə çalışmışdıq. Elə hazırda müsahibim var. Ətraflı məlumatı özünə eşitmək istərdim. Tal Katran həm tədbirin moderatoru Hi, welcome to Fusha. Thank you. Thank you for having what, me here. What would you say about importance uh, of the conference? I would say that uh, since we are now almost in the middle of the uh, conference, it's it's been showing its success already. Uh, our expert has be, have been uh, sharing a lot of insightful uh, knowledge and experience about. Uh, culture um, economy in their countries how to form culture economy how to uh, legislate how uh, to bring together the community how to create the infrastructure all these things take, of course, time, but it needs to start. And as told, everything for us in culture starts in Shusha, the pearl of the Karabakh. So uh, right now, again, as I said, there is a lot to discuss. We had so many questions from the audience, and our uh, esteemed speakers did their best to to answer. We also uh, were lucky to have uh, Deputy Minister Al Aliyev as well as the uh, representative of the Economy Ministry, uh, Mr. Nazim, to uh, also elaborate on the practicality of doing things, as we say in Hebrew, takhlas like to do the things that you need to do, less talking, more doing, and it seems that we are on the right tracks. Thank you Elot. Bəli, qeyd etdiyimiz kimi müsahibimiz həm tədbirin moderatoru, həm də eyni zamanda beynəlxalq mütəxəssis Tolkatran idi. Onun fikirlərinə görə ona bizim ilk sualımız ümumiyyətlə belə oldu ki, tədbirlə bağlı soruşduq və tədbirin əhəmiyyəti ilə bağlı soruşduq və o bildirdi ki, hazırda tədbirdə beynəlxalq mütəxəssislər, ekspertlər iştirak edirlər və onlarla necə deyirlər, vətəndaşları, ümumiyyətlə yerli mütəxəssislərin maraqlandıran suallarını cavablandırdılar və qeyd etmək istəyir ki, oldu Çox çox sual var idi, auditoriyaya çatdırmaq istədikləri çox fikri var idi və həqiqətən də biz ötən gündən qeyd etmişdik ki, Şuşadadır və müsahibim də bildirdi ki, Şuşada olmaqdan çox ön məmnundular, çox xoşbəxtdirlər və qeyd etmək istəyirəm ki, hazırda burada Mədəniyyət Nazirliyinin Mədəniyyət Nazirinin birinci müavini Elnur Əliyev də iştirak edir və onların da hər birinin çıxışının, ümumiyyətlə burada həmin tədbirin baş tutması, ilk gününün baş tutması Şuşanın əhəmiyyətini artırır və Şuşada bu sahənin ümumiyyətlə əhəmiyyətini artırır. Müsahibim də məsəhin məqamını vurğuladı və qeyd, et, qeyd etdi ki, burada keçilməsindən də olduqca məmnundur və Qarabağda gəldikcə də biz yol boyu da Qarabağı bir növ səfər edirik, səfər edirdik və həmin əraziləri gördücə də onlar özlərində də fikir formulaşıdır və necə deyirlər öz fikirlərinin formalaşmasında burda olması olduqca əhəmiyyətlidir. Bəli, qeyd etmək istədiklərimiz bunlardan ibarət idi. Məlumat yeniləndikcə informasiya ötürməyə çalışacağıq tədbirdən. Hələlik bizim deyəcəklərimiz bunlar idi. Buyuru söz endən sizdədir. Çox sağ olun Nuray, ətraflı məlumata görə.